Fətihlər çox da qızım. Deyim Allah Nəsrəddin bir günü evdə dayanır. Deyir gedim deyir elə bir şey alım ki onu deyir yoldaşım da deyir yesin, evdəki toyuq da yesin, eşəyim də deyir yesin. Deyir nə alım, nə alım arvadına deyir ki, deyir bir qarpız alım. Tumunu verir toyuğuna. Qabığını verir eşəyinə, qarpızını da yer yoldaşı. Bu aptek işlerini ofisiye gedəsi olub, dostunu çağırırdı, yaxşı qazanç yeridir. Dərman, burada dərman satıb, mən axı bilmirəm. Deyir, mən dərmanların adını yazacağım hamısını. Bu dərmanın adını yazır, o da gəlir, o kim nə istəyir, verir, gedir. Bir gündə biri gəlir, deyir, mənim qarnım ağrıyır, mənə də bir dərman ver. Baxır, sıfırda o olmur. Deyir, get səhərdən gələrsən. Öyüdə fikirləşir. O teplovozu saxlayan işıq var, tıb belə. Onu verir buna, deyir, apa get öyə. Onu qoy, yandır, üstündə otur. Bu heç nə olmur, gəlir, deyir, axı. Olmadı axı heç bir şey. Deyir, ənətər olmadı, sən düzgün eləmədin. O boyda teplovozu saxlayan bir dənə şey, sən demək qarnını saxlaya bilmədin. Orada bir ayrı şey deyil. Vallahi mən bilmirəm anekdot. Mən təzə gəlmişəm, bilmirəm. Lətifələr var, televizorluq da onda. Hansında çox təsirdir? Yox, televiziyalıq da var. Prosto. Böyle ara. Daşıq, kəsər yaralar. Yox, yox, biz öyle şey, mərkəzsiz yer, yəni mərkəzsiz. Xanımlar var burada. Lətifələrimizin hamısı dəbdədir. Son dəbdə olan elə bir lətifəmiz yoxdur. Bir dənə kənd ölər ki, bizim bir kənd olur. Buradan avtovazaldan birisi minir, hər gün elə bir ki. Gedir, daha elə bir kəndə çatanda qaçır. Bir dəfə, iki dəfə, axıda şofir bunu bilir. Deyir, qapımı bağlayıb, düşməyə qoymur. Gəlir, bir pulunu ver, çıxardı, cibini görsədir. Cibini görsədir, gör, pul yoxdur da cibində. Bunu istəyən daha əyləş qalmır, bir dənə qapa zurur, deyir, birini də vur, deyir, niyə, deyir, birini də dalladır. Mən deyə bilmərəm. Qarın tox olsun. Heylə, çərək qarınım tox olsun, mən acından öyrəm. Şəşkə dəlixana var. Dəlixana bütün dəlilər yığırlar, futbol oynayırlar, başına. Bir dənəsi elə durur. Deyirlər, sən niyə oynamırsan, açım gəl, mən kəlləlik gözləyirəm. Elə bir daşının bazen uzakta. İl yeni girdiğinden en son dəbd olanlar bir iki ay ardasa hazır olacak. Gelsəz deyebilirim. Bizim lətifələrimiz hamısı dəbdədir. Nə desən elə danışığımız, gülüşümüz hamısı lətifədir. Danışa bilərsiniz nə lətifə? Bunun hansını danışam? Hansını danışam? Valla nə deyim? Valla o danışası kimi deyil. Ha, indi mən sizin cazını yiyeyim.